Bu dəfəki sayımızda Salyandan olan keçmiş hərbi əsir mərhum Əhməd Rəhmanov barəsində danışacağıq. Özü aramızda olmasa da, qardaşı İqbal Rəhmanov Əhmədin əsirlik həyatı barəsində kameramıza danışmağa etiraz etmədi. Rəhmanov İqbal Məzahimoğlu, Salyandan Xalat kəndi. Keçmiş əsir Əhmədin? Rəhmanov Əhmədin böyük qardaşı. Ailədə neçə qardaş olmuşsunuz və Əhməd yaşca neçənci qardaş idi? Əhməd üçüncü qardaşdır. Üç bacı, üç qardaş olmuş. Əhməd evin son beşi olub. Biraz ərköyün olub. Çox da sevilib. Elə yaşa dolduqca da lap çox istənilib. Çox sevilib. Gəli dolu da belə. Yəni idmanla da məşğul oldu, elədi, yaxşı iştahın, yəni idmana meyilli, həvəsli idi. Özü də maşallah boylu buxunlu idi. Yəni, əvvəldən bilirdim idmançı forması vardı. Yəni bədən video, figurası başqa idi. Elə gəldi əskərlik vaxtı yola saldıq. Salyan hərbi komissarlığından. 1997-ci ildə hərbi xidmətə getdi. Hətta o getdi, birbaşa Murovda xidmət etdi. Ora getmişdi. Hətta mən yanına da getdim, dəyməyə də getmişdim. Yaxşı idi, əskərin olmadı, əskərin borcu xidmətlidir, vətənə xidmətlidir. Elə görüşdüm, sonra da gəldim də mən də. Harca bir 2 ay keçdi, xəbər gəldi ki, belədir. Əhməd yoxdur hərbi hissədə. Təbii biz də bilmirik, gəlsə evə gələr. Yəni o yəni elə bir də adamla döyürük ki, deyəm qorxaq olayıq, qorxaqlıq qətiyyən olmayıb bunda. Yəni ki, o hərbi xidmətdən yayınsın da elə bir şey olmayıb. Mən Dağdı Murov, Duman, sən görüm, əskər də azıb. Öz danışdığı kimi yəni. Posta olublar da, posta olublar, yanacaq lazım olub. Aşağı düşmək üçün bunu məsləhət görüblər, get Əhməd, sən get, yanacaq get. Bu da əskərdir təbii. Bilmirəm aşağı nə qədər düşəcəkmiş, nə qədər olacaq da onu bilmirəm. Bu da olub axşam tərəfi. Belə deyil, axşam çağı. Gedib və yolda azıb, düşüb dumana, hələ gedəndə azıb, yəni gedəndə hava duman gəlib, azıb. Deyir, oturdum, dumandır, deyir, yer görmürəm. Belə bir dənə baxıram, deyir, yerdə ancaq biraz cığır görə biləm ki, bu cığır. Məsələn, cığır 1 deyil, 2 deyil, 5 deyil, belə cığırlar hərəsi bir tərəfə gedir. Səhərə qədər gözlədim, duman çəkilmədi. Çəkilmədi, nağarım bir, başqa öyle yox, soyuq, üşüyürəm. Durdum, dedim, getcəm, gedirəm, getdim, başladım, gedirəm, bilmirəm. Bir 200 metr deyir, getmişdim, səslər eşitdim. Ola bir fikirləşdim ki, yəqin öz əskərlərimizdə bizim biraz da üz yuxarı qalxırsan, təpə fasonunda bir aşağı düşürsən, belə təpədən. Deyirlər, oranı çıxarır, görürəm, səs gəlir, amma yavaş səs gəlir. Amma çoxdular. Bilmirəm, səs gəlir, dəqiq bilmirəm ki, nə danışırlar. Amma Azərbaycan sözü eşidirəm. Bizim dildə də danışırlar. Amma baxdım ki, yox, burada başqa səslər var. Deyir ki, çıxmışam, hara gedə bilərəm ki. Belə deyir, çıxdım, dişin üstünə çıxdım, çıxan kimi də hamısı avtomatı zaraşd elədilər, mən silahsız. Ani moment silahım yoxdur, silahım olsa neyniyərdim deyir mənə. Silahım olsaydı təbii deyir, orada mən bunlardan birini orada sağ qoymazdım. Silahsız. Oradan deyir, biraz təbii ki işgəncələr oldu. Vurdular, tutub Şuşaya aparıblar oradan. Orada Şuşa təcridxanası deyilmədim, bilməm, amma bilməm. Amma Şuşada olub. Qışın da yaxşı vaxtı.
Qara günlər ondan sonra başlayır. 8 oğlan, iyun ayında. O biri türmədə yatır, sonra buraya getir. Ben Musal'da türməsində bir ay orada qaldım, sonra buraya. Ama burada olan uşaqlar da gətirilər burada, 2-3 nəfər idi. Var idi, bir nəfər o da çıxdı, 7 xəstə idi və getdi. Xəstə edən öyrə aparılaram. Qızıl Xaçında nəzarətində olduğuna görə, yəni orada onlar deyilmişlər ki, yəni, filan şeyi filan desöz, gəlirlər, Qızıl Xaç yoxlamağa gəlir də, səhhətlərini yoxlayır, nəsə, deyib onlar qorxuzdurdular ki, yəni, döyürlər də, bir də görsün, nə olsun, Qızıl Xaç hər gün gəlmir ki ora. Türmə döyür bizə, düşmən əldə, döyürlər, amma elə döyürlər, izimiz qalmır da, yəni, elə vururlar, elə yerində də verə bilmirsin, yəni iz qala. Deyər, onu deyirlər ki, yəni deməyin də, Qızıl Xaçın işçilərinə ki, bizi incidirlər, olmaz da, indi o qayda qanunla. O deyir, amma yox, jurnalistlər haqqında elə bir şey. Çox əzablar, hamısını danışmasa da, yəni o hər adama danışmırdı. Mən soruşanda deyirdi ki, ay qardaş, o məndən soruşmasa onları. Deyirəm, mən də deyirdim ki, bilirəm, əziyyət çəkirsən, sən, bəli, o məndən soruşanda mən istəmirəm o cavab verim. Deyir, mən elə şeylər görmüşəm ki, o danışmaq olmur. Ucundan qulağından deyirdi, ən yaxşısını deyir, ən pisini deyim də, yəni deyir. Belə qoşdular Xizəyə, qardı ki, mən onu sürməliyəm, gəzdirməliyəm plaşatkada. Elə hərbi sizə plaşatkasıdır, əyəti də, böyük yerdir, qar. Xizədə deyir, bir polkovnik idi, bir deyir, kapitan idi ya, baş leytenant dedi, belə bir, amma zabit imişlər. Deyir, yəni döyə ki, mən Xizəyə ki, yenilmə, döyürlər, sürdə sürürüm, deyir, sürməni olsa sürüyürəm. Yorulamaq girə bilmirəm. Deyir, vurdular, elə bir az getdim, yerdə də qaldım ağız üstə. Yəni o vəziyyətdə qaldım ağız üstə, ağarım, vurublar, o qədər vurublar, bir deyir, 2 deyir, vurublar çox. Deyir, xəbərim olmuyor, bir də ayıldım ki, aparıb atırlar bir otaqda, ayıldım, heç kim yox, təntəkəm. Neyniyim, ağara bilərəm. Yer qışqırdım, elədim, bir də gəldilər, başladılar döyməyə. Deyir, bilirəm, olsa mən düşmən əlindəyəm, mən burada yağbal verməyəcəklər ki. Amma heç olmasa bir qurtum su versinlərcə, yəni mən nə bilmir, çox şeylər demir, məndə o dərinliyə salma olmur, axı incir o, qəlbi incidən görə, mən ondan da o çox dərinləyən sonra. Amma deyir ki, təbii elə olub ki, toka veriblər. Dediyindən mən özümdən o deyə bilmərəm ki. Özü dediyi kimi toka veriblər, nə bilim. Başayaq asıblar. Başayaq vəziyyətdə çırpıb, döyülüb, yəni dubinka ilə mi, nə ilə olsa da ağacla, avtomat silahla, bundaqla. Deyirdim mən, amma məni deyir, çox sıxırdılar ki, sən deyilən ki, Qarabağ ermənilərin. Deyir, mən o deyən kimi üzlərinə tüpürürdüm. Ondan sonra da döyürdülər, xəbərim olurdu deyəcək. Deyir, mən dəfələrlə deyib də, mən fikirləşirəm, mən vətənimi niyə bir canımdır, o da geçsin. Mən vətənə niyə xain çıxmalıyam? Deyir, çox yəni əzablar verdilər də, o barədə ki, sən hökmü deməlisən ki, Qarabağ ermənilərin. Deyir, dəfələrlə olmadı. Ona görə əziyyətlərim çox olurdu. Amma sonradan dövlət xətti ilə Qızıl Xaç Komitəsinin nəzarətinə düşdükdən sonra olub Yerevan türməsində. Orada da təbii deyir olurdu, amma daha əvvəlki qədər olmurdu. Yenə də düşmən əlindəyik. Amma yeməyimiz deyir, vaxtında verilirdi, ora getmir. Qızıl Xaçın nəzarətinə götürüləndən sonra, yəni biraz elə bir baxıblar da. İndi orada olan bir dənə şəkili var burada. Yəni gəldiyi şəkillərdə, gələndən sonra da şəkili var. Orada yəni bir anda mənə ermənilər eləyir ki, elə çoxu hürmət də deyir ki, səninlə güləşəcəm.
Mən səndən belə deyirəm. Bu cüssəli olduğuna görə daha çox bunlar. Ha, orada da idman, orada da türməyə gedəndən sonra Yerevan türməsində orada da idmanla məşğul olub. Oturaq adam, da onda idman zal deyil var. İçəridə jim vurmaq, nə bilim, yəni uşaqlar deyir ki, yəni bu ancaq idman edir. Ona görə ermənilərin bunun həm acığı gəlirmiş də belə, əlbəttə ki, boy. Yəni oradan gələndə bir də qəşəng o vaxt idman forması deyək də, onu dedi ki, bunu erməni nəyindən çıxardıb yeyinib gəlmişəm. Onun da gəldi. Qəşəng bahalı Spartofun da belə deyək. Dedi, yəni bunu ermənidən məcbur almışam, yeyinmişəm ki, mən gedirəm Azərbaycana. Deyir, amma deyir, əyilmədim də. Nə oldu? Deyir, neçəsini döydüm əli orada. Ona görə əzablarım çox oldu. Deyir, bizi çıxartdılar. Elə bil ki, zibil yeşiklər var, onları aparıb tırlamağa da. Deyir, ikimiz Əhmədlə mən gedirik. Yanımızda da bir nəfər ofisirdir. Ofisir böyüdür, deyir. Deyir, apardı, zibil başladığında qardaşı dayanır. Deyib ki, sənlə böləşəcəm. Əhmədə deyib. Əhməd deyib ki, istəmirəm də, belə filan deyib, yox, sənlə güləşəcəm. Obşim, deyir, sənin deməyi, onu özü mənə danışmamışdır Əhməd deyir. Yəni, o şeyi mənə danışmamışdır. Bəlkə niyə danışmamışdır da onu bilmirəm. Həqiqətən, çünki Elşən buna efirdə, yayımda danışıb, onda baxım. Çünki axşam deyil yenə ona qulaq astım. Deyir, mən dedi, yox, hökmən biz ringə çıxmalıyıq da, belə deyir. Deyir, bir dəfə qaldırdı, çıxıb deyir, deyir, biri gəldi, bu Əhmədi vurdu. Başqası. İstəmir. Deyir, bu deyib ki, yox, sayılmır, sırazı yox. Gəl şeylə. Deyir, ikinci dəfə deyir, belə götür, deyir, qaldırdı başının üstünə, əlim buraxdı. Rövşən danışdığını deyirəm. Yəni, mən, Elşən danışdığı. İsmailov Elşən, Arbatandan. Bunun əsiri kim olmuş? Bəli, bir yerdə olublar. Elşən, Arbatandan da o, yəni, telefon nömrəsi yox deyim, məndə var. Bəlkə də rayondadır, bilmirəm. Bakıda yaşayırdı məncə. Yəni, deyir, ondan sonra günümüz qarı oldu. Deyir, Əhmədə dedim ki, eləmə də, sonra bizi pis günə qoydular, deyir, nə var, eləsinlər. Onun dərsini vereyim, bilsin. Elən ki, yəni, yaxşı xatirələr də var, nəm, amma... Yəni, məktublar gəlirdi oradan, hər ay məktublar göndərirdi. Yəni, biz də cavab yazırdıq, yəni, götürürdük, gedirdik. 2000-ci ildə də sağ olsun Ulu Öndərimizin tərəfindən oldu. Yəni, təbii ki, Qızıl Xaç Komitəsi gətirdi Azərbaycana. Onun el obasına gəlişi isə sözün əsl mənasında toy bayram kimi qeyd olundu. Mağarlar qurulub, qurbanlar kəsildi. Bu hadisəyə hamı sevinsə də, kameralara düşən görüntülərdə də Əhmədin üzündə bir qəm, qüssə açıq-aydın hiss olunurdu. Sanki bu bayram mağarının 7 il sonra hüzün mağarı ilə əvəz olunacağını o qabaqcadan hiss edirdi. Görüntülərdə daima başı aşağı xəyallara qərq olması, hətta kadrlarda da açıq-aydın hiss olunurdu. Onun bu davranışı ziyarətə gələn qohumlarının da diqqətindən yayınmırdı. Sen niye hiç bak başı yukarı kaldırmışsın? Allah izniyle tabii. Oğlanlar düz vura vura tutmuşlar. Hadi adamız ne girebilir? Gəlib çatındır, hələ qılışılmasın deyə. Kəndin demək olar hamısı gəlmişdi.
Tam qurbanlıqlar demişdi. Yəni onlar kəsildi. Hamiyə, yəni heç kim o dərəcədə inanmırdı ki, Əhməd o vəziyyətdə gələcək. Yəni ki, maşallah vəziyyətdə gəlmişdi də, yəni deyim ki, qüsuru yox idi. Bir dənə qüsur ola bilməz. İdmançı kimi, gələn kimi də çıxdı turnikdə, hətta evin dalına turniki var idi. Turnikdə, o çəkilişdə, çəkilmişdi o turnikdə fırlanmağa. Prosta orada bir dənə söz işlətmişdi də, söz. O görə o silmişdilər oradan. Dedim, o adam o silər. Səsi sil də, qoy qalsın, heç olmaz o. Elə deyir. Turnikdə gələn kimi çıxıb cəmaatın göz qabağında fırlanmağı, orada nəsə bir də bir söz işlətdi, ondan sonra pozdu. Dedim, o adam pozmaz, niyə pozdu? Sözü pozdu da. O xatirə o qalırdı orada, niyə? Yəni, nə bilim, üçün. Hə, gəldi, yaxşı cəmaat da, kənd cəmaat da sağ olsun, hamı yaxşı iştirak elədi. Elə də, ondan sonra da biraz erkeğin də əsəbi idi çox. Həddən artıq əsəbi olmuşdu. Yəni, hər şey əsəbləşirdi. Necə əsəbləşdirdi, amma bir dənə məni eşidirdi. Harada əsəbləşdirdi, evdə də, çöldə də. Yəni, nə deyirdim, elə bil, dediyim o üçün qanun olurdu. Eşidirdi, heç kim eşitmirdi, mən eşidirdi. Dedim ki, qardaşım olmaz da. Zülümdən təzə qutarıb gəlmirsən. Hər şey əsəbləşmək olmaz. Deyir, nağar mı, özü nasıl deyir? Görürəm, pis təsir eləyir. Əsəb evlənmək istəyirəm, dedim, evlən. Mən ondan böyüyəm. Dedi, bəsən, dedim, mən sən evlən, mən işin olmasın. Gəlin istəyirsə evlənmək, evlən. Evləndi də. Bir oğlu, bir qızı var. Qız ailəlidir. Oğlu hal-hazırda hərbi xidmətdədir. Və xəstəliyə tutulmağı necə oldu? Bizdə olan məlumata görə digər əsir yoldaşları bildirirdi ki, orada onların üzərində hətta tibbi sınaqlar da aparılıb. Bəzi əsirlərə mənşəyi məlum olmayan iynələr vurulurdu. Sağlam adam, idmançı adam necə oldu ki, birdən-birə qəfil xəstəliyə tutuldu? Onu biz bilmədik, yəni bu xəstəlik haradan baş verir. Ola bilsin vurulub orada iynə. O haqda özü məlumat mən demədi ki, mən orada iynə vurulub mən, amma baxmışam elə belə iynələrdir də. Soyuq dəymədə də vurulub, xaçın işçiləri vurub da. İndi dedi, amma ermənilər mənə iynə vurmayıb. Bəlkə dedi, onların əli ilə vurublar, o bilmirəm. Amma dedi, mənə elə başqa biləm ki, məsələn, əziyyət verə-verə gətirərlər ki, bir iynəni vuracaqsan, elə şey olmayıb. Bəlkə də vurublar, elə vaxt olub, o qədər döyüblər, vurublar, yerimdən qalxa bilməmişəm, yatmışam da demiyorlar. Bəlkə o moment vurublar iynə, o da bilmirəm. Təbii biz deyil, hamı fikirləşdi ki, bu həkim dedi, yox, yəni o qorxudan da ola bilir o xəstəlik. Həkim demədi, vallahi. Dedim, həkimə dedim, yəni bu olub bu şey, bu əsri həyatını yaşayıb. Həkim dedi ki, yox. Nə xəstəliyə tutuldu qəfil? Xəstəlik qarın nahiyəsində sancılar. Sonra yüngül əməliyyat olundu. Əməliyyat olsa da, yəni bir ay bu ağrı yüngül əməliyyatdır da deyək. Bunun ağrısı nə qədər ola bilər? 10 gün olsun, 15 gün olsun, amma çox çəkdi.
Bu hətta otura bilmir, dayana bilmir. Apardı Bakı şəhərinə, onkoloji xəstəxana, orada təbii ki, müayinə elədilər. Həkim, Vaqif həkim var idi, sağ olsun. Müayinə elədi, dedi, analiz götürdülər, dedi, əkilməlidir. Analiz apardım, verdim, əkdilər. 3 günə cavabını verdilər. Dedi, təcil əməliyyat olunmalı. Əməliyyatda mən bilirdim ağırdı, həqiqətən ağır idi. Çünki o, həkim mənə demişdi də, vəziyyət budur. Yəni, mən də dedim ki, nə eləyirsən, onu yerinə tik, qırağa içinə çıxartma. O nə yaşayırsa, dedim, elə yaşasın da. Həkim sağ olsun, dedi, çalışacam eləyim də onu. Dedi, amma müvəqqəti şeydir. Əməliyyat olundu Bakıda. Əməliyyatdan çıxdı da, yəni yaxşı oldu. İl yarım gəzdi. Amma son ayları biraz ağır oldu. Təbii ki, ağrılar çox olurdu. Da iynə də vururdu, indi təsirlənirdi. Neçənci ildə dünyasını dəyişdi? 2007-ci il, aprelin 3-ü. Rəhmətə getdi. Amma mərd oğlan idi, həqiqətən. Hər yerdə. Ona görə yəni ki, məsələn, görmüşəm, Firdosunu görmüşəm, Rövşəni, yəni onların orada yaşadığı həyatdan onlardan soruşmamışam. Bəs ailədə necə, öz ailəsində, ailə qurmuşdu, övladları var idi. Onlar onun bu acı yaşadığını bilirdilərmi? Əsirlikdə olduğunu bilirdilərmi? Övladları hər halda kiçikdən az həyat yoldaşı bilirdi. Həyat bilirdi, həyat yoldaşı bilirdi.